Avqustun 22-sində Azərbaycanda və Qafqazda ilk dəfə olaraq Nağara 2015 Beynəlxalq Zərb Alətləri Festivalı Şəkidə reallaşacaq. Festival çərçivəsində Azərbaycanla yanaşı Özbəkistan, İran, Türkiyənin tanınmış musiqi qruplarının konsertləri olacaq. 4 gün davam edəcək Beynəlxalq Ritm Festivalı Avqustun 26-sında Natiq Ritm qrupunun konserti ilə bağlanacaq. 20 il idi mən bu arzunu yaşadım ki, Azərbaycanda belə bir ritm festivalı olsun. Dünyanın bir neçə ölkələrindən dünyada tanınmış nəhəng, hansı ki atları, brend atlar olan ritm ifaçıları gələcək. Ritm elə bir işdir ki, elə bir sənətin bir qoludur ki, onunla insanlar çox həm yaxşı istirahat eləyə bilər, həm də yaxşı əylənə bilər. Mədəniyyət və Turizm Nazirliyi Şəki İcra Hakimiyyətinin təşkilatçılığı ilə reallaşacaq festivalın eksklusiv yayım hüququ ayinəsə məxsusdur. Artıq Beynəlxalq Festivallar şəhərinə çevrilən Şəkidə avqustun 29-undan isə növbəti möhtəşəm tədbir Qafqaz 4-cü Moto Festivalı start götürəcək. Bu